Və çox maraqlıdır, İbn Sina deyir ki, bu ədaləti yəhfazuhu şər'un. Bu ədaləti kim qorumalıdır? Şəriət qorumalıdır. Yəni İbn Sina inanır ki, İbn Sinanın qənaətincə cəmiyyətdə ədaləti qorumaq üçün şəriətə ehtiyac var. Və bu da çox maraqlı bir fakt üzə çıxarır. Çünki yəqin ki, siz də hərdən eşidirsiniz yazılarda və ya kimləsə çıxışlarında bəziləri çıxıb deyirlər ki, İbn Sinadır, Farabidir, Nəsrəddin Tusidir. Bunlar ateist olublar, bunlar materialist olublar, bunlar ümumiyyətlə dinə filan inanmayıblar. Halbuki İbn Sina burada deyir ki, cəmiyyətdə ədaləti bərqərar etmək üçün nəyə ehtiyac var? Şəriətə ehtiyac var. Şəriətin belə deyək, vasitəçiliyinə ehtiyac var ki, o insanlar arasında ədaləti qorusun. İndi burada ədaləti qorumaqdan danışır. Aşağıda bir neçə sətr sonra ədalətin bərpasından danışır ki, ümumiyyətlə cəmiyyətdə ədalətin bərpası üçün nəyə ehtiyac var? Şəriətə, dinə ehtiyac var.